De buyur. Vüsal biraz aralan sən. Aralan balam. Deməli, uşaqlar imlanı yazarkən necə başlayırıq? Necə yazırıq? Və uşaqlar, əgər mənim sətrim bitərsə, mən aşağı düşərəmsə, orada necə yazacağım? Yenə də dibdən başlayacağım. Ümid edirəm ki, tam səhvsiz yazacaq. Başlayaq. Cümləmi bir dəfə oxuyuram, sonra sözləri deyəcəm. Daha hecaya bölməyəcəm. Hecaya öz-öz böləcəksiniz. Təzə binaya köçmüşük. Təzə. Düzdür, Şəmsə, düz deyirsən, yaz. Təzə. Təzə yazdıq. Növbəti sözü deyirəm. Binaya. Özün üçün heyecanla. Yox, mən ayrıdır. Binaya ayrı. Əlbəttə ki, mən təzə binaya belə demədim ki. Təzə ayrı, binaya ayrı. Binaya. Görək hamı yazdı. Vüsal. Otur aşağı, baxma heç kimə. Binaya yazdıq. Binaya. Yox, heç nə qoymursan hələ ki. Sürəyə özün yazaq. Kiməsə baxsan, görsən məndən incimə. Köçmüşük. Yeni sözü deyirəm, aralı yazırıq. Köçmüşük. Köçmüşük. Köç. Böl hecaya özün üçün. Bu təmiz yoxsa atımlı mı? Təmizsə qoy bırağa. Köçmüşük. Köçmüşük. Dəftər niyə baxırsan ki, mən... Bəli, şük. Ən axırda şük. Köç. Birinci köç hecası. Sonra mü hecası. Şük. Yazdıq. Düzdür. Köçmüşük. Fikir bitdi. Nə olacaq? Nöqtə qoyandan sonra nə edəcəm? Başlayırıq. Yerim var, əlbəttə qabağında yazacaqsın. Cümləni bir dənə oxuyuram. Yaxınlıqda böyük kitabxana var. Yaxınlıqda. Əvvəlcə ya hecasını yaz. Ya. Xın. Yaxınlıqda. Lıqda. Sizin üçün çətin olanı hecaya. Lıq. Sonra? Nasıl? Ömər yoxdur, hə? Bu da Öməri görmürəm. Lıqda. Mən sizin üçün hecaya bölürəm. Siz amma onu ayrı... Vüsal. Pozma dərsi. Yaxınlıqda yazdıq. Əla. Davam edirik. Böyük. Hərf səhv eləmirik. Çatmayacaq düşəcəksən aşağı. Hə, düş aşağı. Böyük. Əyləş. Böyük yazdıq. Növbəti sözü deyim. Kitabxana. Kitab sözün yaz. Xanandı. Niyə böyünən? Adam adıdır, balam o. Bəli. Kitabxana. Hədə qabağında da, biraz aralı. Kitabxana. Kitabxana, hə, birləşdir Rıza. Ondan ötürü gəl. Vergi olanda mən deyəcəm, siz səssiz ol. Hara baxsan, sən əlsən. Gördüm, mən sən baxmağı. Uğra niyə baxırsan ki? Qələm qabı qoy ortaya, Uğur. Uğur, qələm qabı qoy ortaya. Xana, bəli, bu tez ol. Xana. Var. Hə də, Ayaltay, hardan yazmalısın, nə başqa? Aralı biraz. Ayrı sözdürəm, sənə yapışdırırsan onu bir-birinə. Var və nə oldu? Fikir bitdi, nə olacaq? Afərin. Yeni cümləni deyirəm. Bir dənə cümləni oxuyuram. Tez-tez Aytənlə ora gedirik. Tez-tez. Afərin sən ağıllı balam. Tez-tez sözün yaz, tez-tez. Görsən bir dənə demədim böylə başladı, balaca ilə başladı nöqtədən sonra. Gözlə, tez-tezi yazdıq amma. Əlbəttə köçürdə bilərsən, sətrə. Tez-tez yazdıq. Növbəti söz. Aytənlə. Aytən nə adıdır? Şəxs adıdır, düzdür. Aytənlə yaz. Aytənlə. Müşal yaz. Aytənlə. Böldüm hecaya sizin üçün. Aferin. Yazdıq Aytənlə. Növbəti. Ora.
Ora. Ora. Ora. Oraya gittik. Getdik. Ora yazdın. Gittik. Gedirik. Ge. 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 Gedirik. Eləyin ki, hərflər qarış-quruş olmasın. Tərpətmə. Stol tərpət eləmə. Gedirik. Fikir bitdi. Necə başlayacağım? Kitabxananın yeni cümlədir. Bayaq yazmısınız kitabxana sözünü. Onu təzədən yazırsan, bir dənə də ora nın əlavə edirsən. Kitabxana sözünü yaz əvvəlcə. Necə başlayacaq cümlə? Çaşmalıdır. Kitabxananın aralan. Sən yapışma Mikail, əlbəttə o sənin qoluna dəyəcək. Kitabxananın Bayaq yazmısınız da o sözü. Kitabxananın yazdıq. Kitabxananın. Axırda da birləşdirin nını ona. Ömər, olmadı ki balam. İmla yazılan Rıza. Çön dəftərə bax, oynama. Kitabxananı yazdıq. Aralı yaz indi. İşıqlı. Bax, mən sizin üçün aydın formada. Bəli, işıqlı. Sonda ıdır. İşıq, ı yaz. Hə, ı var, ı var. İşıqlı. İşıqlı yazdıq. Əla. Növbəti sözü deyim. Oxu. Yo, aralı balam, aralı. Oxu yazdıq. Oxu. Bəli. Zalı. Zı belə necə deyim indi? Zalı. Var. Səssiz ol. Görsən, danışdan eşitmirsən məni. Ayağı vurma da, təpiyi stoluna vurma da. Alta, görürsə də dedim sənə. Var yazdım Məhəmməd Əli. Afərin. Zalı. 4 hərf. Zalı. Sonra aralı var. Fikir bitdi. Ayağa durma. Yeni cümlə, yəni sonuncu cümlə. Nədir qızım? Var yazındı. Bəli. Sonra İndi sonuncu cümləni də bir dənə oxuyum. Orada maraqlı kitablar oxuyuruq. İndi yeni cümlə. Orada. Bəli, böyüklə. Çünki cümlə başlayır. Alta, sənin orada yerin var idi. Sən əslində orada or yazıb düşə bilərdin aşağı. Qaralama, yaz aşağıda orada. Hələ oradanı yaz. Sən məsələn maraqlı söz. Gözlə onda. İndi aralı yaz. Maraqlı. Tələsmə. Maraqlı. Bir daha de, özün üçün hərflə balam. Maraqlı yazdın. İndi o birisi söz. Kitablar. Gözlə. Kızım, bu nə xətdir? Yapışmışsınız bir-bir. Sakin. Yerləmə, aralı dur biraz. Yapışma bir-birinizə. Riyaziyyatda Azərbaycan dili yazmışıq. Kitablar oxuyuruq. Sonuncu söz. Oxuyuruq. Kitablar yazmışsan. Baxın, nə yazılır? Bu nə xətdir ki, Rıza? Kitablar var yazmışsan. Sənə kitablar var dedim mən. Görsən, tələsmək belə olur da, Rıza. Oxuyuruq. Bitdi. Oxuyuruq. Oxu, o elə bunu, oxu. Kitablar. Oxuyuruq. Açıq vəziyyətdə qoyun stolun üstünə. Açıq vəziyyətdə. Oxuyuruq. Tamamla qoy stolun üstünə əyləş. Oxuyuruq.